arıçılıq təsərrüfatlarının Qubadlı yaylaqlarını doğma yaylaqlarına yola salınıblar. Qubadlı kənd təsərrüfatını inkişaf etdirmək üçün əlverişli imkanları böyük olan rayonlardan sayılır. Buranın zəngin bitki örtüyü daha keyfiyyətli məhsul istehsal etməyə imkan verir. Buna görə də arıçıların gözləntiləri olduqca böyükdür. Onlar ata-baba məşğuliyyətini illər sonra öz doğma vətənlərində davam etdirəcəklər. İç pənah aparan mülkü vətəndaşlarıdır mənalar. Böyük ümidlərimiz var ki, buranın gözəl balını əldə eləyəcəyik. İnşallah və həmin oran balı, əldə etdiyimiz balı da yeni bir brend yaratmağı düşünürük. Bu sahədə də Qubadla əməkdaşlıq edəcəyik. Ötən il Kəlbəcər və Laçın yaylaqlarına arıçılıq və qoyunçuluq təsərrüfatlarının köçürülməsinə dair həyata keçirilən pilot layihənin yekun nəticələri təhlil olunub. Siyahıya Qubadlı rayonunun yaylaqları da əlavə edilib. 38 arıçı olmaqla 2300 arı ailəsinin köçürülməsinə artıq biz işlərinə başlamışdıq. Qeyd etməliyəm ki, reqlamentə uyğun olaraq hər bir arıçının 40 arı ailəsinin elektron kənd təsərrüfatı informasiya sistemində qeydiyyatda olması məqbuldur və məcburudur və onların hər biri ANAMA təşkilatı tərəfindən ərazidə davranış və təhlükəsiz qaydalarla təlimdən keçməlidir. Arı ailələri Qubadlı şəhər mərkəzinin ətrafında Qazyan, Muradxanlı, Xanlıq, Mollu, Hal, Mahmudlu, Bəxtiyarlı, Tatar, Qaraçalı və Zilanlı kəndlərində yerləşdiriləcək. Bu işdə arıçılara texniki dəstək göstərən Türk Əməkdaşlıq və Koordinasiya Agentliyinin Bakı ofisi onları lazımi avadanlıqlarla təmin edib. Qardaşlarımızın barınması üçün gərəkli olan konteynerlər ya da arı kovanlarının bir bölgədən bir bölgəyə ya da buradan oraya taşınması üçün gərəkli olan romor ya da mevcut üretilen balın süzülmesi ve orada bazı işlemlerden geçirilmesi için gerekli olan ekipmanlar. Biz de memnuniyetle TİKA olarak bunları hemen temin ettik geçtiğimiz yıl. İşte bu yılda şimdi göç başlıyor artık. Bu vesileyle bu teslim törenini de gerçekleştirdik. Arı ailələri Qubadlı yaylaqlarında avqustun 1-inə kimi saxlanılacaq. Mövsüm ərzində Kənd Təsərrüfatı Nazirliyi təsərrüfatların daimi monitoringini aparacaq.